bir çox elmi araşdırmalar sübut edir ki, yeni ailə quran cütlüklərin bir-birinin dəyərlərini, vərdişlərini öyrənməsi və qəbul etməsi ən az 6 ay müddət alır. Bu fikri Səhiyyə televiziyası ilə Araz FM-in birgə layihəsi olan Sizin Doktor verilişində Baku City Hospitalın psixiatri Həlimə Qəmərlinskaya deyib. 6 aya dək insan elementar olaraq yeni həyat qurur, tutam ki, oğlan, hə? O evdə bir cür yeməklər yerdi, həyat yoldaşı başqa cür bişirir. Hətta o belə, o miyar belə insanı uyğunlaşmasına hardasa problem yaradır. Yeni, hə, həm hormonlar dəyişilir, mühit dəyişilir, yemək dəyişilir. Coğrafik olaraq bir xanım, əgər oğlan, hə, məsəl üçün, öz şəraitini dəyişdirməyib, xanım gəlib bunların evinə. Hə, indi Allah qismət eləsin ki, hamısında öz evləri olsun və yaxud ikisi başqa yerə gedib. Coğrafik olaraq hətta mühiti dəyişdiriblərsə, bu uyğunlaşmanı, yəni stresi müqaviməti aşırı başlayır istifadə etməyə. Stresi müqavimətlə istifadə olanda bunun əlamətləri var axı, emosional adam qeyri-stabil olur, intellektual adam başlayır, kognitiv funksiyalar deyirik də, idrak funksiyaları başlayır elə bil sanki zəifləməyə, insan konsentrasiyanı azalır, davranışında müxtəlif problemlər yaranır hə, və bunlar əks olunur əgər biz yeni bir ailə qururuq, o da bir birlikdir, təzə birlikdir, biz bunu dəstək eləməliyik, eyni zamanda mənim stresi müqavimətim azalıbsa, məhz münaqişələr onda başlayır. Ona görə də elənmə statistika Azərbaycanda göstərir ki, 4-də 1-i nigah 1 ilə dək pozulur. Statistika onu bildirir bizə. 25% dözə bilmir. Aşmır o etapı. Bir-birinə xoş münasibət bəsləyən, qarşılıqlı hörmət hissini qorumağı bacaran, idraki səlis, valideyn tərbiyəsi alan insanlar sağlam birliyi yaratmaq üçün ailə qurduğunu dərk etməli və hər kiçik münaqişədə ailəni dağıtmamağa çalışmalıdır deyə psixiatr Həlimə Qəmərlinskaya vurğulayıb.